Bismillahirrahmanirrahim ve bihi nestaîn. Rabbi şrah li sadri ve yessir li emri ve ehlil uqdatan min lisani yefkahu kavli. قال الحكيم في محكم كتابه الكريم أعوذ بالله من الشيطان اللعين الرجيم يا أيها الذين آمنوا كتب عليكم الصيام كما كتب على الذين من قبلكم لعلكم تتقون. Allah'ın selamı olsun siz aziz, değerli, muhterem bizi izleyen tamaşaçılarımıza. Bildiğimiz kimi artık müqəddəs ve mübarək rəhmət, bərəkətlə dolu olan Ramazan ayı artıq daxil olub. Biz bugündən siz, əziz, dəyərli, möhtərəm tamaşaçılarımızla Ramazan ətri proqramında sizinlə bir arada olacaq. Uca Rəbbimizdən dilək və istəyimiz budur ki, bu ay boyunca tutduğumuz orucuları, etdiyimiz duaları, qıldığımız namazları Uca Rəbbimizin dərgahına əl açaraq günahlarımızı bağışlatmaq üçün etdiyimiz duaları bizdən qəbul eləsin. Sözümə Qur'an-ı Kerimin Mübarək Əl-Bəqərə Suresinin 183-cü ayəsi ilə başlayıram. Uca Rəbbimiz sonuncu Peyğəmbərimizin vasitəsi ilə bu kəlamı bizə çatdırmış. Yə əyyühəlləzinə amənu, ey iman gətirənlər! Kutiba aleykumus siyam kema kutiba alellezine min qablikum. Oruc olmak sizden evvelki ümmetlere vacib olduğu kimi size de vacib edildi ki laallekum tettequn. Oruc olmakla, oruc tutma vasitesiyle siz pak emellerden faydalanasınız ve tekvalı insanlardan olasınız. Bu ayədən göründüyü kimi, oruc təkcə sonuncu Peyğəmbərin ümmətinə deyil, öncəki ümmətlərə də və öncəki Peyğəmbərlərin zamanında da, dönəmində də oruc olmaq olub. Təbii ki, digər Qur'an-ı Kerimin ayəsində Uca Rəbbimiz Ramazan ayı ilə, Ramazan ayı yeganə aydır ki, 12 ay içərisində məhz adı Quranda keçən yeganə aydır. Şəhru Ramazan ellezî unzilə fihil Qur'an. Ramazan ayı elə bir aydır ki, bu ayda Qur'an nazil olmuş. Qur'anın nazil olmasından hədəf məqsəd hüdən linnas və bəyyinatın minəl hüda vəl furqan. İnsanları pislikdən çəkindirərək yaxşıya dəvət, düz yola yönetmək. Fəmən şəhidə minkumu şəhra fəliyəsum. Əgər sizlərdən hər hansı biriniz bu ayda olarsınızsa, əgər səfərdə olmasanız, xəstə olmasanız, oruç tutasınız deyə bizə əmr edilir. Bəli, əziz tamaşaçılarımız, biz Ramazan ətri proqramında orucun fəlsəfəsi və orucun fəziləti barəsində sizlərlə danışacaq. Sadəcə Qur'an-ı Kerimdən bu ayələri qeyd etməklə orucun bizə vacib olmasını söyləmək istədik. Demək, günlərin bir günü tarixdə varmızdı. İmam Əli əleyhissalamdan nəql olunur ki, sahabələr toplaşır. Şaban ayının son cümə xütbəsində Peyğəmbərimiz bu xütbəni edir. Zatə yomin xatabına Rasulullah sallallahu aleyhi və alihi və səlləm, İmam Əli əleyhissalam buyurur, bir gün Allahın Rəsulu bizə xitab edərək buyurdu. Yə əyyühənnas, ey insanlar, qad əqbələ iləykum şəhrullah, Allahın ayı sizə üz tutmaqdadır, artıq Allah ayı sizə gəlməkdədir. Peyğəmbərimizin bu cür söyləməsi, bu ayın necə bir əzəmətli ay olmasından xəbər verir. Çünki bizim bir möhtərəm və mötəbər qonağımız gələndə biz onun pişvazına çıxırıq, onu qarşılayırıq və onun gəlişi üçün tədarik görürük. Demək, Allah ayı sizə üz tutmaqdadır. O ay ki, rəhmətlə, məğfirətlə, bərəkətlə dolu bir aydır. O ay ki, o ayın gecələri ilin bütün gecələrindən, günüzləri ilin bütün günüzlərindən, an və dəqiqələri ilin bütün an və dəqiqələrindən üstün bir aydır.
Peygamberimiz salavatullah heç zaman özündən bir söz deməz. Necm suresi ayə 3-də buyurur: "Vəma yəntiqu anil hava in huva illa vahyin yuha." Peygamber özündən bir söz deməz. Uca Rəbbimiz ona vəhy edər, insanlara çatdırar. Və ardıca buyurur ki, bu elə bir aydır ki, "Duitun fihi ila ziyafətillah." Allah ayına bu ayda Allah'a qonaq dəvət olmuşuz. Allah'ın ziyafətinə dəvətlisiz. Yəni uca Rəbbimiz bizi bu ayda özü dəvət eləyib, özü çağırıb. İndi əziz tamaşaçılarımız, gəlin Allah'ın çağırışına görə necə cavab verdik? Allah'ın ziyafətinə necə tədarük gördük? Necə hazırlaşdıq? Axı bu Allah ayıdır. Peyğəmbərimizin söyləməsi buradan bir sual doğurur ki, məyər digər aylar Allahın ayı deyilmi? Təbii ki, Allahın ayıdır. Amma onların içərisində bu daha fəzilətli, daha savab baxımından zəngin dolu olduğundan buyurur Allah ayı sizə üz tutmaqdadır. Və bu ay elə bir aydır ki, duitum ila ziyafətillah. Allah qonaqlığına dəvət almışsınız. Gəlin səmimi etiraf edəyin. Biz bir yerə toya dəvət aldıqda, bir qonaqlığa, ziyafətə dəvət aldıqda ora hazırlaşmırıq mı? İndi xanımlar bu mövzuda daha həssasdılar, məsələn, daha çox vaxt ayırırlar. Amma bəylər azından onları daha şux göstərən geyimlərdən istifadə edirlər, ətirlərdən, saçlarına, saqqallarına, bərbərlərdə əl gəzdirirlər və ya özləri fərq eləməz. Yəni, bir sözlə, biz ziyafətə gedərkən bizi daha şux göstərən geyimlərimizdən, ən gözəl ətirlərimizdən istifadə edirik. Bəs yaxşı, səmimi etiraf edəyin. Bir qonaqlığa hazırlaşdığımız kimi və ya ona yaxın Allahın ziyafətinə biz hazırlaşdıq mı? Allah ziyafəti üçün ruhən, mənən biz hazırlaşdıq mı? Demək, biz buradan bir nəticəni əldə etməliyik ki, əgər sıradan bir, məsələn, şahın, sultanın, bir insanın görüşünə gedəndə özümüzə əl gəzdirib və geyimimizə son dərəcə, hətta orada danışarkən ifadəmizə belə diqqətli oluruqsa, əgər bu qonaqlıq, bu ziyafət Allahındırsa, və Allah qonaqlığındayıqsa, biz bu məsələyə son dərəcə diqqət yetirməliyik. Və uca Rəbbimizin qonaqlığında biz təbii ki, cismani maddi baxımdan deyil, mənəvi qonaqlıq. Çünki qonaqlıq deyəndə çeşidli sular, mayələr, xörəklər və s. nələr nəzərə gəlir. Amma Ramazan ayı Allahın ziyafət ayıdır deyəndə susamışam, su içmək istədikdə olmaz. Acmışam, nəsə yemək istədikdə olmaz. Bəs bu necə bir ziyafətdir? Məlum olan budur ki, 11 ay biz maddi olaraq, fiziyoloji olaraq, cismani baxımdan Allahın qonaqlığındaydıqsa, məhz Ramazan əl-Mübarəkdə ruhi mənəvi baxımdan Allahın qonağıyıq. Allahım, bizi bu ayda qonaqlığına dəvət etmisən, bizi bu qonaqlığın qaydalarına, ədəb kriteriyalarına əməl edən bəndələrindən qərar ver. Allahım, tutduğumuz orucları, etdiyimiz duaları, qıldığımız namazları, Qurani Kərimdən oxuduğumuz surələri, ayələri bizdən qəbul elə. Amin. Ya Rəbbəl, aləmin.